Menden 14 min istedim, 14 otuq yerdim. 14 mini. Mən qab yub, haradan düzəldə bilərəm? Qəbələ rayonunda yaşayan Xatirə Cavadova həyətyan sahəsini 37 ildir ki, sənədləşdirə bilməməsindən şikayətçidir. O, 1986-cı ildən onlara verilən vaqonda yaşadıqlarını və vaqonun yararsız vəziyyətdə olduğu üçün yerində ev tikmək istədiyini deyir. Xatirə xanım deyir ki, bələdiyyə torpaq sahəsini sənədləşdirmək üçün onlardan 14 sot torpaq sahəsinə 14 min manat pul istəyiblər. Bura çağırmanın da səbəb budur ki, mən 1986-cı ildə burada yaşamama baxmayaraq, bugünkü günə qədər mən bura sənəd ala bilməmişəm. 5 uşaq və bir özüm, biz hələ də havada yaşayırıq. Qəbələ rayon, İsmail bəy Qutqaşınlı da gedir, Surə Kərimova da keçir, gedir. İki dənə adı var bu küçənin, hal-hazırda. Mən yaşayan evdə, indiki dövrdə mal bağlamazlar. Amma mən dövlətimdən heç nə istəmirəm. Bir dənə torpağımı sənədini istəyirəm. Bu dəqiqə buralar plana düşsə, elə bir söhbət. Biz havadayıq, biz küçədə qalacaq. Mən 5 uşağımla harada, mənim 3 uşağım hal-hazırda Bakı İnkirələrində yaşayır. 33 ildir mən bu torpaqda yaşayıram. Mənim Azərbaycanı kimi haqqım yoxdurmu ki, mənim həyatımın torpaq sahibi olsun. Mən oturduğum vaqonun tarixi bilinmir. Onun kolxozların tikinti dairəsi öz razılığına, öz sənədini mənə vaqonu verib. Prosto mən ev tikə bilməmişəm, çox kasıb olmuşuq. Yoldaşım kolxozların fəhləsi olubdur. Atam, nəsillik oranın fəhləsi olmuşuq. Bu torpaqda vaxtı ilə kolxozların nəzdində olub. Bələdiyyə anıqlayana, keçəndən sonra bələdiyyə xidmətimizdən dartıb uzadır bizi. 35 martda mən pensiyanı, mən nə qədər odun alım ki, mən mart ayına qədər mənim işim başlayır. Sezon qəbələdə kafelərin işi mart ayının 10-undan sonra başlayır. Ona qədər mən 35 martda ayda 3 taçan odun gətirirəm. Bu da mənim pensiyam, raşot olur. Özüm də qışı paslayan asma oluram. Mən çox vaxtım xəstəxanada, mən sistem köçürməzələm, mən nəfəs alamıram. Ağır asmayam. Faktı elədir. Şikayətçi müraciət etdiyi orqanların onun şikayətlərinə baxmadığını və yazdığı məktubların lazımı qurumlara çatdırılmadığını deyir. Bir şey səbəb göstərmirlər. Əvvəl mənə dedilər ki, mən yazdım, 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 yazandan sonra rüsumla razılaşdılar. Rüsum da mən bildiyimə görə 120 manatdır, hələ mən artıq bilirəm. Bunlar 300 manat istədilər mənə hər sota, yazandan sonra. Ona da mən razı oldum. Sonra bahana qoydular ki, sənin işinə xət keçir. İşıq xətti. Mən işıq xəttini götürməkdən ötə, məndən işıq dairəsi 2500 istədi. Sonra da ki, 4000 get asan xidmətə keçir, 2 dənə bastırma var, onları götürək. Bu pullar mən heç yuxumda da görmürəm. Yəni ki, hər şey bahanədir. Mən mümkün bu torpağa sənəd almamamı, həmişə bahanə pulun başındadır. Məndə də onlar istəyən pul yoxdur. Mən o rüşvəti verməsəm, hələ bir 10 ildə geçirdi belə bu sənəd. Bugün bəlkə mən öldüm. Mənim balalarımdan, mən bilən ki, bu torpağı alacaqdılar. Mənim balalarımı qalacaq Bakı İnkirələrində. Prezidentin hər çıxışlarını mən televizorda izləyirəm. Prezidentin yanında oturub, bəli, bəli deyib, qapıdan çıxan kimi yadlarından çıxır. Prezidentin heç bir dediyinə əməl eləmirlər. Yadlarından çıxır, özləri bildikləri kimi hərəkət edirlər. Mənim prezidentdən xahişim odur ki, bir 5 uşaqlı, bir kimsəsiz, 64 uşaqlı pensiya alan bir ana kimi mənim şəraitimi çəksin, baxsın görək. Mən 14 mini bələdiyyə harada verim? Dövlət rüsumunda qalanda 2 ildir ki, mənə hər gün bir yalan deyir. 3 dənə torpaqla bağlı idarə var. Torpaqla bağlı olan bələdiyyə, reisdir, qadastır. Ətat torpağı fırladan, torpağın qəbələdə kələnkəsən bu işin idarədir. O qədər yalan deyirlər ki, çaşıb sözün qutarı çıxıram mən oradan. Mən bunlara söz tapıram. Yalan nə qədər olar? 2 ildə mənə yalan deyirlər. 2 ildə. Mən prezidentdən xahiş edirəm. Prezidentə 2009-da hər ikisinə, xanımına da məktub yazmışam. Məktublar çatmayıb. Qəbirlanda olmuşam, buraxmayıblar. Bundan qutardıq. Ondan sonra icra hakiminə. Neçə dəfə məktub yazmışam. Yazılı, şifahi, hamısından xahiş eləmişəm. Mən bu 18-dən 19-u dayanmadan məktub yazmışam prezidentə. Bilmək istəyirəm görə məktublar harada götürülür, məktublar niyə itib batır, məktubları harada cırıb atırlar. Prezidentin qəbuluna bizi buraxmırlar, məktublarımızı çatdırmırlar. İcra başladı ki, biz belə işləyirik, ürəyiniz harı istəyir yazın. Mən axırda, buradan da mənə nəticə olmasa, mən xarici kanallara çıxacağım. Xarici dövlətlərdən çıxıb prezidentlə görüşüm istəyəcəm. Prezident bizi niyə qəbul eləmir? Qəbələdən çıxıq olduğu yer yoxdur. Bir dəfə 5 dənə ananı qəbul etsin ki, ana gəlin görək dərdin nədir? Bəlkə biz yalan ifadə veririk. Bəlkə biz yaxşı yaşayıb olan yalan deyirik. Özü gözü ilə görsün.